Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov Rusiyaya səfəri çərçivəsində bu ölkənin Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin ile görüşüb. Görüşdə Azərbaycan ve Rusiya arasında iki tərəfli əməkdaşlıq gündəliyində duran aktual məsələlər, o cümlədən regionda mövcud vəziyyət müzakirə olunub. Azərbaycan ve Rusiyanın iki tərəfli, o cümlədən çox tərəfli platformalar çərçivəsində qarşılıqlı faydalı əməkdaşlıq münasibətlərinə malik olduqları bildirilib. Görüş zamanı iki ölkə arasında siyasi dialoqun müxtəlif sahələr, o cümlədən iqtisadiyyat, ticaret, medeniyet, humanitar ve diğer sahalar üzere emektaşlığın seviyesinin memnunluk doğurduğu geyd olunub. Bu hususta əlaqələrin daha da genişlenmesi istiqamətində mövcud potensialdan istifadənin zəruriliyi vurgulanıb. Nazir müavini Elnur Məmmədov həmçinin qarşı tərəfi post münaqişə dövründə regionda mövcud vəziyyət, Azərbaycan və Ermənistan arasında normallaşma prosesi və sülh gündəliyinin irəli aparılması istiqamətində görülən işlər, Ermənistan tərəfinin bu səylərə xələl gətirən beynəlxalq hüquqa və 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatına zidd olan hərbi siyasi təxribatları barədə qarşı tərəfi məlumatlandırıb. Görüşdə həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb.